Martın 13-dən təxirə salınan futbol üzrə Azərbaycan Premier Ligasının iyunun 21-də bərpası planlaşdırılır. Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən iyunun 1-dən etibarən açıq havada idmançıların məşqinə və yarışların keçirilməsinə icazə verilib. Bundan sonra isə virusun yayılmasının qarşısını almaq üçün tətbiq olunan müəyyən qaydalar çərçivəsində futbol klubları məşqlərini bərpa edə bilər. Açıq havada idman yarışlarını keçirməyinə icazə verildi. Ondan sonra yəni bizə göndərilən təlimatlara uyğun olaraq, yəni bütün təhlükəsizlik təlimatlarına əməl etdik. Məşqləri başlamamışdan qabaq koronavirus testi bütün personaldan və futbolçulardan götürüldü. Yəni hamıda negatif çıxdı. Klubların hər hansı bir üzvünün koronavirus testi müsbət nəticələnəcəyi təqdirdə AFFA müvafiq dövlət strukturları ilə danışıqlardan sonra müvafiq təlimatlara uyğun hərəkət edəcək. Həmin şəxs kollektivdən təcrid olunacaq və karantin alınacaq. Növbəti test prosesi isə Premier Liganın startına 48 saat qalmış təşkil olunacaq. Sonraki dövrlərdə testin təkrar keçirilib-keçirilməməsi barədə qərarı hər bir klub fərdi qaydada qəbul edəcək. Zirə klubunun həkimi Anar Nəsibov məşq zamanı bütün lazımi tədbirlərin görüldüyünü deyib. Futbolçulara belə deyək, bazaya gələn kimi ilk növbədə olan hərarətləri ölçülür. Hər məşq qabağı futbolçularla oturub söhbət edirik. Yəni onlara tapşırıq ki, maksimum qaydada sosial məsafəni yerinə yetirsinlər. Xatırladaq ki, Azərbaycan Premier Ligası iyunun 21-də bərpa olunacaq. 21-ci tur çərçivəsində 4 oyun reallaşacaq. 20 turdan sonra aktivində 45 xal olan Qarabağ ilk pilləni nəzarətdə saxlayır. Köhlən atları 37 xalla Neftçi izləyir. 30 xala Malik Keşlə 3-cüdür. 23 xal toplayan Sumqayıtla Zirə 4-cü, 5-ci yerləri bölüşürlər. Son üçlükdə isə Sabah, Səbail və Qəbələ komandaları qərarlaşıblar.